Daxili İşlər Nazirliyi Salyanda baş verən silahlı insident barədə məlumat açıqlayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan bildirilib ki, hadisə bugün səhər saatlarında rayon ərazisində yerləşən fermaların birində baş verib. Fermada çalışan Salmanov aralarında yaranmış mübahisə zəminində fermanın sahibi misgərliyə odlu silahdan atəş açaraq xəsarət yetirib. Salmanov polis əməkdaşları tərəfindən saxlanılıb və ondan bir ədəd təhlükəli ov tüfəngi maddi sübut kimi götürülüb. Faktla bağlı araşdırmalar davam etdirilir.